Bugünkü dərsimiz sürət hərəkət qabiliyyəti olacaq. Baxaq sürət qabiliyyəti nədir? Sürət qabiliyyəti hərəkət fəaliyyəti mümkün qədər qısa vaxt ərzində yerinə yetirilməsi qabiliyyətidir. Bu sadəcə bir xüsusiyyət deyil, həm də kompleks bir hərəkət qabiliyyətidir. Yəni sürət qabiliyyəti bir neçə hissədən ibarət. İndi onlara bir-bir toxunacağıq. Sürət qabiliyyəti inkişaf etdirilməsində oyun və yarış metodları mühüm rol oynayır. Ümumilikdə sürət qabiliyyəti təkrar seriyalı, nəzarət, yarış və oyun kimi metodların köməyi ilə inkişaf etdirilir. Sürət qabiliyyətinin inkişafı üçün ən əlverişli yaş dövrü 10-14 yaş aralığı hesab edilir. Hər bir hərəkət qabiliyyətimizin intensiv inkişaf yaş dövrü var. Sürət qabiliyyətində intensiv inkişaf yaş dövrü 10-14 yaş aralığı hesab edilir. Funksional sistemlər əlaqəsinə baxaq. Sürət qabiliyyətinin əzələ, dayaq hərəkət aparatı və mərkəzi sinir sistemi ilə sıx əlaqəsi var. Digər hərəkət qabiliyyətinin əlaqəsinə baxaq sürət qabiliyyətinin. Sürət qabiliyyətinin sürət güc, qüvvə və çeviklik qabiliyyətləri ilə sıx əlaqəlidir. Sürət qabiliyyətinin inkişafına yönəldilmiş hərəkətlərin sağlamlaşdırıcı təsirinə baxaq ki, sürət qabiliyyəti inkişaf etdirilməsi ilə biz bədənimizdə hansı bir növ sağlamlaşdırıcı təsirlər yaradır. Sürət qabiliyyəti əzələləri möhkəmləndirir, artıq çəkini azaldır, beyinə gedən oksigenin miqdarını artırır, maddələr mübadiləsini sürətləndirir, sümükləri möhkəmləndirir, orqanizm müqavimətini artırır və ağciyərlərin fəaliyyətini gücləndirir. Orqanizmə sürət qabiliyyətinin sağlamlaşdırıcı təsirinə baxdıq. Növbəti, sürət qabiliyyətinin təzahürünü şərtləndirən amillərə baxaq ki, sürət qabiliyyətinin təzahürünü şərtləndirən amillər hansılardır? Bir-bir onları nəzərə yetirək. Sinir sistemi və sinir əzələ aparatının vəziyyəti, əzəlinin reaktivliyi və elastikliyi, əzələ qüvvəsi, oynaqların mütərkiliyi, əzəlinin gərginlikdən boşalmaya keçmə bacarığı, hərəkətin icra texnikası, anaerob enerji mənbələri, əzələ liflərinin xüsusiyyəti, digər fiziki keyfiyyətlərin inkişaf səviyyəsi, yəni digər hərəkət qabiliyyətlərin inkişaf səviyyəsi. Təzahürü amilləri ilə tanış olduq. Keçək növbəti. Sürət qabiliyyəti özündə 3 tərkib komponentini birləşdirir. Sürət qabiliyyətinin tərkib elementləri başqa hərəkət qabiliyyətlərlə, xüsusilə də çeviklik qabiliyyətinə daxildir. Şagirdlərdə sürət qabiliyyətinin inkişafı üçün qısa məsafələrə qaçışlardan istifadə olunur. Qısa məsafələrə qaçışlar sprint qaçışları adlanır. Sprint qaçışı qısa məsafələrdə maksimal sürət və tezlikdə yerinə yetirilən hərəkətlər və hərəkət kompleksləri sürət qabiliyyətinin inkişaf etdirilməsi üçün əsas vasitə hesab olunur. Bəli, sürət qabiliyyətinin inkişafında nələrdən istifadə olunur? Qısa məsafələrə qaçışlardan istifadə olunur. 400 metr məsafəyə qədər qaçışlar qısa məsafəyə qaçışlar adlanacaq və sürət hərəkət qabiliyyətini inkişaf etdirmiş olacaq. Sürət qabiliyyətinin qeyd etdiyimiz kimi 3 tərkib komponenti var. Hansılardır? Bir-bir nəzərə yetirək. Hərəkətin reaksiya tezliyi, hərəkətin icra tezliyi və maksimal qaçış sürəti. Sürət qabiliyyətinin 3 tərkib komponenti oldu, 3 tərkib elementi oldu. Hansılar oldu? Hərəkətin reaksiya tezliyi, hərəkətin icra tezliyi və maksimal qaçış sürəti. İndi bir-bir bu komponentlərə nəzər yetirək. Birinci komponentimizə baxaq. Hərəkətin reaksiya tezliyinə nəzər yetirək. Hərəkətin reaksiya tezliyi nədir?
hərəkətə başlamaq üçün verilən siqnaldan hərəkətin icrasına başlama anına kimi olan vaxt ölçüsü ilə təyin olunur. Yəni hərəkətə başlamaq üçün müəyyən siqnal verilir və hərəkətin icrasına başlama anına həmən o an ki var, hərəkətin reaksiya tezliyi adlanır. Yəni komandanı eşitdikdən nə qədər sonra siz hərəkətə başladınız, bir növ həmən o başlama anı hərəkətin reaksiya tezliyi adlanacaq. Hərəkətə daha tez başlayan şagird daha cəlb hesab olunacaq. Bu olduqca bəli, vacib bir xüsusiyyət olacaq. Məhz bu xüsusiyyət hərəkətin reaksiya tezliyi, yəni cəldlik adlanacaq. Yəni burada əyani şəkildə izahına baxaq. Yəni reaksiya müəyyən siqnallar verilir. Siqnal verildi. Hərəkətin başlanğıcı, yəni burada hərəkətə başlamaq üçün verilən siqnal. Hərəkətə başlamaq üçün siqnal verildi. Və hərəkətin icrasına başlama anına qədər olan vaxt ölçüsü. Hərəkətin başlanğıcı və həmən orada olan an reaksiya vaxtı adlanır. Yəni hərəkətin reaksiya tezliyi adlanacaq. Hərəkət reaksiyasının tezliyi orqanizmin hissedici reaksiyasıdır. Bu reaksiya sadə və mürəkkəb ola bilər. Hərəkətin reaksiya tezliyi sadə və mürəkkəb ola bilər. Sadə reaksiya nədir? Mürəkkəb reaksiya nədir? Bir-bir bunları nəzərə yetirək. Sadə reaksiya əvvəlcədən gözlənilən siqnala və ya komandaya müəyyən hərəkətin icrası ilə cavab. Sadə reaksiyada biz müəyyən komandanı, müəyyən siqnalı gözləyirik və hərəkətin icrası ilə cavab veririk, bu olur sadə reaksiya. Mürəkkəb reaksiya isə seçim etməyi və hərəkət edən obyektə cavab verməyi tələb edir. Bir-bir bunları nəzərə yetirək. Sadə reaksiya nədir? Mürəkkəb reaksiya nədir? Ətraflı bunlara bax. Sadə reaksiya əvvəlcədən gözlənilən siqnala və ya komandaya müəyyən hərəkətin icrası ilə cavab. Yəni qeyd etdiyimiz kimi sadə reaksiyada biz müəyyən komandanı gözləyirik, müəyyən siqnal gözləyirik və hərəkətin icrası ilə cavab veririk. Bu reaksiya növü atletin nə vaxt, necə hərəkət edəcəyini əvvəlcədən bildiyi. Yəni sadə reaksiyada atlet nə vaxt və necə hərəkət edəcəyini əvvəlcədən bilir. Bildiyi yalnız başla siqnalını gözlədiyi vəziyyətdə təzahür edir. Yəni həmən sadə reaksiyada atlet hərəkətə necə başlayacağını əvvəlcədən bilir və sadəcə siqnal gözləyir. Başla siqnalını gözləyir. Müəyyən komandalar verilə bilər. Sprint startları klassik nümunədir. Sprint startları klassik nümunələrinə baxaq. Oturaraq dayaqdan startlar. Yəni şagird bir növ atlet oturmuş vəziyyətdədir və müəyyən komanda ilə bir növ reaksiya verir. Yəni həmən burada da olan an hərəkətin reaksiya tezliyi adlanacaq. Oturmuş vəziyyətdən startlar. Atlet oturur və müəyyən komandanı gözləyir və bir növ reaksiya verir. Uzanmış vəziyyətdən startlar. Atlet uzanır və müəyyən komanda ilə bir növ hərəkətə reaksiya verir. Kürək hərəkət istiqamətinə startlar. Atletin kürəyi hərəkət istiqamətindədir və müəyyən komanda ilə atlet bir növ hərəkətə reaksiya verir. Bunlar hamısı oldu sadə reaksiya. Sadə reaksiyada əvvəlcədən bir növ komanda gözləyirik və komanda ilə hərəkətin icrasına cavab verir. Mürəkkəb reaksiya nəzərə yetirsək, mürəkkəb reaksiya dəyişən şəraitdə qərar vermədir. Yəni şəraitə görə bir növ qərar verir. Bu reaksiya növü iki hissədən ibarət. Mürəkkəb reaksiya iki hissədən ibarətdir. Seçməli reaksiya və
hərəkət edən obyektə reaksiya. Seçməyə reaksiya nədir? Hərəkət edən obyektə reaksiya nədir? Bunları nəzərə yetirək. Seçməyə reaksiya bir neçə elementdən bir növ hansını seçəcəyinə sən qərar verirsən. Düzgün olanı seçəcəksən və yaxud da hansı siqnallar hardan veriləcəksə bir növ həmən ona reaksiya verirsən. Bu seçməyə reaksiya adlanır. Bu hərəkət edən obyektə reaksiya isə burada nümunələr verilib. Hərəkət edən obyektə reaksiya bu əksər komanda idman növlərində əsasını təşkil edir. Yəni burada beyzbol var, tenis var, futbol var. Yəni topun istiqamətinə görə qapıçının hərəkəti. Yəni topun istiqamətinə görə qapıçının hərəkəti bir növ qapıçı topa hardan gələcəyini bilmir. Bir növ qapıçı nə etməlidir? Topu qaytarmaq üçün reaksiya verməlidir topa. Tenisdə rəqibin zərbəsinə cavab vermək. Tenisdə, bəli, tenisdə rəqibin zərbəsinə cavab vermək, yəni tenis topunu rəqibə tərəf vurmaq. Bu da mürəkkəb reaksiya sayılır, yəni hərəkət edən obyektə reaksiya sayılır. Beyzbolda topa zərbə indirməkdir. Beyzbolda topa zərbə indirmək, bu da hərəkət edən obyektə reaksiya sayılır. Mütəhərrik oyunlar və yarışlar zamanı istiqaməti dəyişmək. Mütəhərrik oyunlarda istiqaməti dəyişməklər falan. Bunlar da bir növ hərəkət edən obyektə reaksiya sayılır. Hərəkət edən obyektə reaksiya idman növlərində də, boksda falan misal çəkmək olar ki, zərbənin boks yarışında, zərbənin hardan gələcəyini idmançı bilmir, hansı tərəfdən gələcəyini bilmir və idmançı zərbə endirən zaman idmançı nə edir? Rəqib. Rəqib reaksiya verir, zərbədən yayınmaq falan. Bu da mürəkkəb reaksiya sayılır. Növbəti ikinci komponentimizə baxaq. Sürət qabiliyyətinin ikinci komponenti hərəkətin icra tezliyinə baxaq. Hərəkətin icra tezliyi nədir? Hər hansı hərəkətin müəyyən məsafə və ya zaman daxilində daha çox təkrarlanmasına hərəkət tezliyi deyilir. Yəni hər hansı bir hərəkətin müəyyən zaman və məsafə daxilində daha çox təkrarlanması. Yəni təkrarlanan hərəkətin icra tezliyi adlanacaq. Burada yüksək sürətlə icra olunan tək bir hərəkət aktı tək hərəkət sürəti adlanır. Yəni burada da hərəkətləri biz yüksək sürətlə icra etməliyik. Məsələn, futbol topuna zərbənin sürəti, tenis topunu atarkən qol hərəkətinin sürəti, boksçunun zərbəsinin sürəti və s. ayırd etmək olar. Bir sıra idman növlərində, o cümlədən qaçışlı hərəkətin yüksək tempi və maksimal tezliyi əhəmiyyətli rol oynayır. Yəni hərəkətin icra tezliyini bir növ təkrarlanan hərəkətlərlə inkişaf etdirmək olar. Tempə idman yerişli idmançının bir dəqiqədə 120-140 addım atması, sprinterin 1 saniyədə 5 addım atmasını misal göstərmək olar. Tək hərəkət sürətinin inkişafı üçün mütəhərrik oyunlar, estafet xarakterli və bir sıra hərəkət kompleksləri mövcuddur. Onlardan bir neçəsi nişanlanmış sahələrdə də qaçışlardır. Bu zaman nişanlar arası məsafələr azaldıqca icra tezliyi artır, məsafə artdıqca isə icra tezliyi azalır. Hərəkətin icra tezliyini inkişaf etdirmək üçün istifadə olunan hərəkətlərə nəzər yetirək. Hamısı bir növ təkrarlanan hərəkətlər sayılacaq. Əllərlə dayaqda yerində qaçış. Yəni şagirdin idmançısı əllə dayaqdadır, yerində qaçır, bir növ hərəkət təkrarlanır burada. Əllər dayaqda olmaqla müəyyən vaxt ərzində yerində qaçış. Yəni müəyyən vaxt verilir, 1 dəqiqə, 2 dəqiqə və s. Yəni əllər dayaqda olmaqla müəyyən vaxt ərzində yerində qaçış, bu da bir növ təkrarlanan hərəkət sayılır. Nişanlanmış yolda tək ayaq üzərində, sağ ayaq ola bilər, sol ayaq ola bilər, hər bir nişana toxunmaqla qaçış. Yəni burada da bir növ nişanlanmış yolda sağ və yaxud da sol ayaq üzərində hər bir nişana toxunmaqla qaçışda bir növ hərəkət təkrarlanır burada. Divardan 10-15 sm aralıqda duraraq vaxt vahidi ərzində ayaqların ucu ilə bir nöqtəyə toxunma. Və divardan 10-15 sm aralı durdun, ayaqlarının ucu ilə vaxt vahidi ərzində bir nöqtəyə toxunma, bu da təkrarlanan hərəkət sayılır. Nişanlar arasında
Məsafəni dəyişməklə qaçışlar. Burada da nişanlar arasında məsafəni dəyişməklə qaçışlar. Burada da bir növ hərəkət təkrarlanır və hərəkətin icra tezliyini inkişaf etdirmiş olur. Həm təkrarlanan hərəkətlərdir, həm də burada vacib məqam odur ki, qeyd etdiyimiz kimi burada yüksək sürətlə icra olunmalıdır. Hərəkətlər yüksək sürətlə icra olunmalıdır. Bax, növbəti tərkib komponentimiz olan maksimal qaçış sürətinə nəzər yetirək. Üçüncü tərkib komponentimiz maksimal qaçış sürəti. Bu adətən qısa məsafələrdə təzahür edir. 400 metr məsafəyə qədər olan qaçışlar bu qabiliyyəti inkişaf etdirir. Yəni maksimal qaçış sürəti. Bu nə deməkdir? Bunları bir-birinə nəzər yetirək. Maksimal qaçış sürətinin inkişafı üçün ən əlverişli vasitə maili qaçış yolunda sürətlə kiçik məsafələrin qət edilməsidir. Yəni biz bir növ kiçik məsafələri sürətlə, yəni maksimal tezlikdə, yəni maksimal qaçış sürətini daha tez, daha cəld bir növ kiçik məsafələri qət etməliyik. Sürətlənmə, dayanma və yenidən sürətlənmə ilə əlaqəli mütəhərrik oyunlardır. Estafetlər və rəqibət məsafə güzəştləri ilə startlardır. Yəni məsafə güzəşti verirsən. Burada da deyir, məsafə güzəşti o zaman verilir ki, şagirdlərin fiziki hazırlığında böyük fərq olsun. Misal, digər şagird o birisindən daha zəif olsun ki, sən ona məsafə güzəşti verə biləsən. Digər şagird daha sürətlidir, yəni məsafə güzəşti o zaman verilir. Maksimal qaçış sürətini inkişaf etdirmək üçün hərəkətlərə baxaq. Məsafə güzəştləri ilə startlar, yəni məsafə güzəştləri verilir, 30 metr. Maili qaçış yolunda sürətlənmələr, yəni dedik, maksimal qaçış sürətinin inkişaf etdirilməsi üçün maili qaçış yolunda qaçışlar bir növ əhəmiyyətli rol oynayır. Qısa məsafələrin estafetlər, dedik, maksimal qaçış sürətinin inkişafı üçün müəyyən məsafələr var. Estafet qaçışlarda müəyyən məsafələrdə təşkil olunur. Məkik qaçışları, bu da müəyyən məsələ. 2-nin ona, 3-ün ona, 4-ün ona məkik qaçışlarını istifadə etməklə maksimal qaçış sürətini inkişaf etdirmək olar. 20-30 metr məsafəyə maksimal sürətlə qaçışlar. 20-30 metr məsafə, yəni burada da müəyyən məsafə var. Yəni maksimal sürətlə biz qaçırıqsa, maksimal qaçış sürətini inkişaf etdirilmiş olacaq. Daha sürətli yoldaşı ilə qoşuda qaçış. Gördüyümüz kimi burada şəkildə verilib. Qoşuda qaçışda, yoldaşı ilə qoşuda qaçışda bu da maksimal qaçış sürətinin inkişaf etdirilməsi üçün istifadə olunur. İstiqaməti dəyişməklə qaçışlar. Yəni istiqaməti dəyişməklə qaçışlarda bu da maksimal qaçış sürətini inkişaf etdirilmiş olacaq. Qayçıvari, dizləri yuxarı qaldırmaqla və kürəklə irəli. Yəni qayçıvari qaçışlardır, burada şəkildə də verilib. Dizləri yuxarı qaldırmaqla qaçışlardır. Bunlar da maksimal qaçış sürətini inkişaf etdirmiş sayılacaq. Maksimal qaçış sürəti, bir də burada kiçik bir xatırlatma edim. Bizdə atletika, sprint qaçışları atletikadır. Atletikada qaçışların, qısa məsafəyə qaçışlar 4 fazadan ibarətdir. Start sürətlənməsi, məsafə boyu qaçış və finiş etmədir. 4 fazamız var. Burada maksimal qaçış sürətini biz hansı fazada tətbiq edirik? İkinci fazada, yəni start sürətlənməsində biz həmən o fazada işimiz nədən ibarətdir? Maksimal qaçış sürətini əldə etməyə çalışırıq. Həmən qısa məsafəyə qaçışlarda 4 fazamız oldu. Start sürətlənməsi, məsafə boyu qaçış və finiş etmə. Biz həmən maksimal qaçış sürətini biz ikinci fazada tətbiq edirik. Maksimal start sürətlənməsi odur ki, biz həmən o hissədə, həmən o fazada maksimal qaçış sürəti əldə etmək üçün çalışırıq. Maksimal qaçış sürəti, yəni bir növ var gücümüzü ortalığa qoyuruq. Nəyimiz var, hansı potensiala sahib isə onu bir növ reallaşdırır. Maksimal qaçış sürəti budur. Sürət məşqlərinin qızıl qaydalarına nəzər yetirək. Effektiv nəticə əldə etmək üçün sürət hərəkətlərinin icrası zamanı aşağıdakılar nəzərə alınmalıdır. Hansılar nəzərə alınmalıdır? Hərəkət atletin hazırdan malik olduğu maksimal tezlikdə icra olunmalıdır. Yəni hərəkət atlet nəyə bir növ malikdirsə,
həmin o maksimal tezlikdə icra olunmalı. Bərpa, tam bərpası, hərəkətlərin təkrar icrası yalnız orqanizmin tam bərpası fonunda yerinə yetirilməlidir. Yəni hərəkətlərdən bir növ icrası zamanı orqanizmin bərpası bir növ tam bərpa olmalıdır növbəti hərəkətə keçmək üçün. Qısa məsafə, hərəkət qısa məsafə. Yəni sürət qabiliyyəti bir növ burada nəyə diqqət yetirmək lazımdır? Hərəkətlər yorulma yaratmayan qısa məsafələrdə icra olunmalıdır. Yəni müəyyən məsafələrdir. Hərəkətlər yorulma yaratmayan qısa məsafələrdə icra olunmalıdır. Düzgün texnika. Hərəkətin icra üsulunun düzgün olmasına daim nəzarət etməlidir. Yəni qaçış hərəkətlərdir burada. Hərəkətin icrası düzgün olmasına daim nəzarət etmək lazımdır. Sürət qabiliyyəti haqqında bu qədər hörmətli müəllimlər, növbəti videolarda görüşərik. Sağ olun.